Salam, Real Interview efirdədir. Narkomaniya hələ də bəşəriyyətin ən böyük bəlalarından biri olaraq qalmaqdadır. Və son hesablamalar göstərir ki, Azərbaycanda yeniyetmələr və gənclər arasında narkomaniya çox təəssüf ki, inkişaf etməkdədir. Və narkomaniyanın tibbi fəsadları, insan sağlamlığına göstərdiyi zərərlər və eyni zamanda çıxış yollarından danışacağıq. Bizim həm söhbətimiz Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Respublika Narkoloji Mərkəzinin baş direktoru Orxan Cəfərovdur. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qeyd etdiyimiz kimi, yəni sosial şəbəkələrdə də yəqin ki izləyirsiniz. Ümumiyyətlə bu problem gündəmdədir və hər kəs öz münasibətini bildirir. Bəli. Və son hesablamalar da, son statistikalar da göstərir ki, əslində həm yeniyetmələr, həm gənclər arasında bir yenə də biz o müşahidə eləyirik o artımı. Nə baş verir? Yəni, nə üçün yeniyetmələr və gənclər narkotik maddələrə qurşanır? Yəni, burada psixotrop maddələri də əslində qeyd etmək olar. Bəli. Bilirsiniz, son vaxtlar bu sosial şəbəkələrdə bu yalancı şayələr, bu müəyyən narkotik vasitələrin təbliği aparılır. Gənc, bu gənclərin asudə vaxtlarının çox olması ilə əlaqədardır. Bundan başqa bu narkotik vasitələri təbliğ edənlər, onların yayanların sayıları artmışdır son zamanlar. Bu səbəbdən də əsas 2020-ci ilin sonuna olan məlumat, rəsmi qeydiyyatda olan rəqəm 33.788 nəfər. Bütün Azərbaycan üzrə? Bəli, Azərbaycan üzrə 2020-ci ilin sonuna. Onlardan 618 nəfəri qadın, 15-17 yaş qrupuna aid olan 9 nəfər yaş qrupunda, demə 9 nəfər var, qeyd olunur. Belə. Ümumiyyətlə, bax, qeyd edirik yeniyetmələr və gəncləri. Bu elə bir yaş dövrüdür ki, insanın bədənində, insanın orqanizmində bir inkişaf deyə mərhələsi başlayır. Narkotik vasitələr bu inkişafda nələrin qarşısını alır? Bir həkim olaraq bunu cavablandırmaq məncə daha vacibdir bugün. Bəli. Narkotik vasitələr bu insan orqanizmində çox belə dağıdıcı təsir göstərir. Xüsusilə yeniyetmələrin öz yaş xüsusiyyətləri vardır. Bu həm fizioloji olaraq, həm psixoloji olaraq çox ağır fəsadlar törədir. Təəssüf ki, bu maarifləndirmə işləri əvvəlki illərdə nisbətən zəif aparılıb, son zamanlar yəni bu media sayəsində maarifləndirmə işləri çox sürətli aparılır. Yəni bu sevindirici bir haldır. Çünki gənclərin əksəriyyəti bu narkotik vasitələr haqqında məlumatları yalnız internet səhifələrindən, hansısa narkotik istifadəçilərinin dilindən məlumat alırlar və onlar onun mənfi tərəfləri haqqında heç bir məlumatları yoxdur. Aha. Hamilə qadınlarda, yəni hansı fəsadları törədir, gələcəkdə doğulacaq uşaqdan hansı fəsadlar törədəcək, bunların haqqında heç bir məlumatları yoxdur. Və hər bir narkotik istifadəçisini dindirdikdə, indi biz də burada praktikada yəni çox belə insanlarla rastlaşırıq. Onlar, mən bunu bilmirdim, yəni hansı fəsadlar törədəcək, ondan məlumatım yox idi deyə bildirirlər. Əksər yəni pasientlərə bu haqda sual verdikdə bunlar belə bildirirlər. Hansı fəsadlar olur əsas? Son zamanlar aktual olan narkotik vasitələrdən opiat qrupundan olan və psixostimulator qrupundan olan narkotik vasitələr, məsəl üçün metamfetamin qrupunu misal göstərmək olar, çox güclü psixi pozuntular yaradır, yəni bəzi psixi xəstəliklərə təkan verir. Ondan başqa ağciyərdə, beyində üzvi dəyişikliklər yaradır. Yəni kifayət qədər fəsadlar törədir. Bu haqda bu narkotik istifadəçilərinin məlumatları yoxdur. Artıq məlumatları olduqda belə bu artıq gec olur. Aha. Və burada psixotrop maddələri də qeyd etmək lazımdır. Yəni faktiki olaraq paralel çəkilir bu maddələrin də adları. Bunlar da eyni təsirə malikdir, yoxsa necə? Bəli, bəli, tamamilə doğrudur. Çünki bunlar başlayanda bəzən daha yüngül təsirli narkotik vasitələrdən başlayırlar. Müddət keçdikcə, orqanizm örgəşdikcə, yəni bunlar, bu insanlar daha, belə deyək, dağıdıcı təsirə malik olan daha ağır narkotik növlərinə keçid edirlər. Bax, sizin rəhbərlik etdiyiniz bu mərkəzdə ixtisaslaşmış həkimlər fəaliyyət göstərir. Rehabilitasiya necə gedir? Neçə mərhələdən ibarətdir? Və rehabilitasiyaya cavab verən, müsbət cavab verən pasientlərlə bağlı nə deyə bilərsiniz? Hal-hazırda tibbi baxımından maraqlıdır. Hal-hazırda Səhiyyə Nazirliyinin göstərişi ilə ambulator reabilitasiya şöbəsi açılıb, bizdə fəaliyyət göstərir. Orada qrup terapiyaları keçirilir, idman terapiyaları keçirilir. Rəsmlə məşğul olurlar art terapiya kabinetində. Kitabxanamız fəaliyyət göstərir.
Pasiyentler qəbul şöbəsindən qəbul olunur xəstəxanaya, onlara mariflendirme işi aparılır, bütün alacağı müalicə barəsində onlara məlumat verilir, sonra yerləşdirilir stasionar şöbələrə. Müalicə təxminən 20-25 gün arası çəkir, yəni pasiyentin vəziyyətindən asılı olaraq. Bu individual xarakter daşıyır, çünki hal-hazırki narkotiklər çox dağıcı təsiri var. Bəzi pasiyentlər tez çıxırlar vəziyyətdən, bəziləri nisbətən, onlara nisbətən geç çıxırlar vəziyyətdən. Ondan sonra burada müalicədə olduğu müddətdə onlar ambulator reabilitasiya şöbəsinə yönləndirilir, fərdi və qrup terapiyaları keçirilir onlara. Pasiyent evə yazıldıqdan sonra onlara ilk 3-4 ay ərzində həftədə 2 dəfədən az olmamaq şərti ilə qrup terapiyalarını müşahidə etmək məsləhət görülür. Aha, bax, tutaq ki, pasiyent buraxıldı. Yəni, gəlin bir təcrübədən baxaq. Pasiyentin yenidən narkotik vasitələrə müraciət etməməsi məsələsi neçə faiz həll olunur? Buraxılandan sonra evə, yeni həyat, belə deyək, səhifəsi açıldıqdan sonra onun həyatında. Ümumiyyətlə, dünya statistikası üzrə yəni, narko istifadəçilərin yenidən həyata qayıtması biraz problematik məsələdir. Ona görə ki, pasiyent buradan evə yazıldıqdan sonra o sosial mühitə düşür və onun köhnə dırnaqarası dostları, ətrafı o nəzərə alınmalıdır. Ailə üzvlərinə, o bilirsiniz artıq bura düşmək üçün o bir neçə mərhələdən keçir. O öz mövqeyini, müəyyən yaxşı xüsusiyyətlərini, ətrafdakı insanların ona qarşı olan münasibətini, yaxşı ətrafını itirmiş olur. Və ona görə o buradan evə yazıldıqdan sonra o yenidən o sosial mühitə qayıdır və onun mövqeyində müəyyən problemlər olur. Ailə üzvləri onu qəbul etməyə bilər. Asosiallıq yaranır. Asosiallıq yaranır, bəli. O işini itirmiş olur artıq. Onunla məşğul olmaq lazımdır. Ona görə bizim mərkəz bu iş üzrə işləyir. Bizdə sosioloqlar da, psixoloqlar da yəni, bu iş üzrə işləyirlər. Onların valideynlərinə müəyyən tövsiyələr verilir buradan çıxdıqdan sonra. Çünki onlar yəni, buradan çıxdıqdan sonra dayanmadan tənqid etməklə heç bir nəticə əldə etmək olmur. Doktor, bax, müəyyən tutaq ki, dərmanlar var. Yəni, onlar tutaq ki, apteklərdə bir ara satılırdı. Yəni, onların qarşısı alındı təbii. Onlar yeni yetmələrə pis təsir göstərir, məsələn, onlar hansısa bir tərkib yaradır. Bununla bağlı, bax, narkoloji mərkəz olaraq hansısa təkliflər vermişsinizmi? Yəni, bu rehabilitasiya işlərindən savayı, yəni sizin özünüzün bir növ verdiyiniz təkliflər varmı Səhiyyə Naziri ilə müştərək ki, həmin dərmanların tutaq ki, mütəmadi istifadəsi mümkün deyil, olmaz, qadağandır. Yəni, bəli, əlbəttə. Artıq qeyd etməmək şərti ilə, təbii ki, biz konkret deməməklə, amma ümumilikdə danışmaq məncə mümkündür bu dərmanlardan. Sözsüz ki, bu dərmanların əl çatanlığı çox böyük fəsadlar törədə bildiyinə görə, yəni bizdə dəfələrlə mütəmadi olaraq Səhiyyə Nazirliyində iclaslar keçirilir, bu təkliflər irəli sürülür və bu məsələlər üzərində iş gedir, əlbəttə. Bax, gəlin belə bir məsələni başqa cür qoyaq. Uzun müddət narkotik vasitə qəbul etmiş bir insan rehabilitasiya olur, buraxılır. Həli. İllər sonra keçmiş belə deyə, fərdişi, dırnaq arası onun sağlamlığında hansısa təsir göstərə bilərmi? Yəni, artıq insan narkotik istifadəçisi deyil, amma illər ötdükdən sonra o hansısa fəsadları hiss edə bilir. Varmı belə bir təcrübə? Əlbəttə ki, var. Ona görə ki, mərkəzə müraciət etmiş pasiyent artıq bəzən olur bir neçə ay, bəzən olur bir neçə il istifadədən sonra müraciət edir. Bunun ilkin dövrdə qarşısını almaq mümkündür. Yəni, ilk 2-3 həftə ərzində artıq belə deyək, fiziki və psixi asılıq yaranmamışdan qabaq onun valideynlərinin yaxın ətrafının yəni, köməyi ilə bəzən onlar geriyə dönə bilirlər və bu yoldan dönürlər. Lakin valideyn nəzarəti olmayanda, yaxınların nəzarəti olmayanda onlar uzun müddət bu istifadəni davam ediblərsə, sözsüz ki, orqanizmdə geri dönməz proseslər baş verir, üzvi dəyişikliklər baş verir, psixi durumunda onlarda əksər uzun müddət narkotik vasitə istifadə edən pasiyentlərdə yəni, şəxsiyyət dəyişikliyi formalaşır. Artıq onun psixi durumunu tam olaraq bərpa eləmək çətin olur və yaxud da orqanizmdə digər daxili orqanlarda baş verən patologiyalar, üzvi dəyişiklikləri, geri dönməz prosesləri geri qaytarmaq mümkün olmur. Aha. Yəni, ona görə sözsüz ki, o tərgitdikdən sonra da nə vaxtsa hansı müəyyən yaş dövründə bu fəsadlar özünü bir üzə verir. Doktor, irsi asıllıq, yəni tutaq ki, atası vaxtı ilə narkotik avadəçisi olub, amma bunu tərk edib, amma doğulan uşaq tutalım, onda hansısa irsi bir tutaq ki, meyillər yarana bilərmi, yoxsa bu mümkün deyil? Yəni, bu maddələrin belə bir təsiri varmı, irsən keçmə imkanları? Yox, onun üzərində hal-hazırda bu dəqiqə
araştırmalar gedir. Yəni hələ elə bir dəlil sübut yoxdur ki, bu irsiyyət faktoru var. Lakin ailə üzvlərindən hər hansı biri istifadə edirsə, istifadəçidirsə, ailədə, həmən ailədə böyüyən uşaqda sözsüz ki, o fəsadlarını verəcək onun davranışında, hərəkətlərində. Çünki həmişə övladda davranış modeli kimi valideyn seçilir. Ona görə də o övladda gələcəkdə narkotik istifadəsinə meyil və yaxud da ümumiyyətlə psixoaktiv maddələrin istifadəsinə meyil yarana bilər. Amma bu irsi faktor yox, daha doğrusu onun kontakta olmağına görə və davranış modeli kimi valideyni seçdiyinə görə gələcəkdə fəsad törədə bilir. Və bir sual da verəcəm. Məsələn, elə ailələr var ki, tutaq ki, övladlarını mərkəzə yönləndirmirlər. Yəni, özləri fərdi qaydada müalicə ilə məşğul olurlar. Müəyyən təlim-tərbiyə üsulları deyə təbliğat. Nə etməlidirlər? Məsələn, indi təbii ki, əslində müraciət olunmalıdır bütün hallarda. Mənim. Amma ümumilikdə yeniyetmənin və bir gəncin narkotik asıllıqdan canını qurtarması üçün bax, adi bu həyatda hansı addımları atmalıdır? Hansı yeni vərdişlərə yələnməlidir ki, bu dırnaq arası vərdişdən belə deyə, canını qurtarsın? Bilirsiniz, bu yeniyetmələrin özünün yaş xüsusiyyətləri var. Onlar birincisi nəzarət olmalıdır mütləq. Aha. Maddi vəsaitlərə o qədər əl çatanlıq olmamalıdır. Valideynlər övladlarının maddi vəsaitlərindən mütləq nəzarət etməlidirlər. Digər tərəfdən məktəbdə... Hər halda maliyyə məsələsi əsas rol oynayır. Əlbəttə ki, bunun yəni hər hansı bir maddi vəsait hesabına əldə olunur. Valideynlər yəni nəzarətsiz buraxmamalıdır bu məsələni. Ona görə ki, valideyn uşağı məktəbə buraxdıqda onun kimlərlə qarşılaşacağını, ətrafının kim olduğuna, bəzən işdə olduqlarına görə ümumiyyətlə tam istədikləri kimi nəzarət edə bilmirlər, müəllimləri ilə vaxtı-vaxtında ünsiyyət saxlaya bilmirlər. Burada pedaqoqların, müəllimlərin də çox böyük rolu var. Adətən yeni istifadəyə başlamış uşaqlar ilkin dövrdə dərsləri buraxmağa başlayırlar. Bəzən valideyn yeniyetməyin yaş xüsusiyyətlərlə, narkotik vasitələrinin nəticəsində, istifadəsi nəticəsində yaranan davranış pozuntularını səhv salırlar. Çünki yeniyetməlik dövründə istər-istəməz davranışında uşaqda fərq olur. Və bu an onlar valideynlərlə sıx ünsiyyət saxlamalılar, marifləndirmə işi aparmalılar. Bəzən övlad sadəcə soyuq dəymənin əlamətlərinə, oxşar bir əlamətlərlə narkotik vasitələrin istifadəsindən yaranan absensiya vəziyyəti ilə yəni səhv sala bilərlər. Ona görə mütləq müəllimlər də, valideynlər də buna nəzarət etməlidirlər. Uşağın asudə vaxtları çox olmamalıdır. Hər hansı bir dərnəklər idmanla məşğul olmalıdır, dərslərlə vaxtı-vaxtında məşğul olmalıdır. Uzun müddət dərs buraxan uşaqlar xüsusi nəzarətdə olmalıdır. Valideynlərlə sıx əlaqə olmalıdır dediyimiz kimi. Və yəni məktəblərin özündə də bu əslində bu təbliğat aparılmalıdır. Sırf məktəb rəhbərlikləri səviyyəsində. Bəli, aparılır da bizim mərkəzdən də, yəni həkimlərimizdən var. Yəni cəlb olunubdur. Əlbəttə, ali və orta təhsil ocaqlarında onlar tez-tez maarifləndirici xarakterli tədbirlər keçirdirik. Yəni buna xüsusi nəzarət var. İl ərzində demək olar ki, hər ay pandemiyadan qabaq, yəni keçirilirdi, indi pandemiyadan sonra da bu tədbirlər davam etdiriləcək. Bu mütləq şərtdir. Orxan bəyim, təşəkkür edirik. Çox sağ olun. Suallarımızı belə ətraflı və geniş şəkildə cavabladığınıza görə, çünki bu elə bir məsələdir ki, cəmiyyətimiz üçün istər dünən, istər bugün, istər sabahda çox aktual olaraq qalmaqdadır. Bəli. Mən də sizə minnətdarlığımı bildirirəm. Yəni, maarifləndirmə işində bu media qurumlarının xüsusilə böyük rolu vardır. Yəni, bu cəmiyyətdə maarifləndirmə işi aparılmalıdır ki, bu gənclər yəni, bu yola getməsinlər. Ona görə ki, bunun qarşısını əvvəldə almaq daha rahatdır. Yəni, arzu edək ki, bu problem gələcəyən aktual problemi olmasın. Elə bugündə də tamamlansın. Minnətdarıq bir daha. Buyurun. Qeyd edək ki, həmsöhbətimiz Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Respublika Narkoloji Mərkəzinin baş direktoru Orxan Cəfərov idi. Salamat qalın.